referendumun tək səbəbi o oldu ki, Azərbaycan xalqı xaricdən imdad gözlədi. Və biz bunu nə qədər inkar edəsək də demirik ki, məsələn, mütləq səviyyədə bir millətin siyasətində bəli milli ruh olmasa, milli şuur olmasa, milli istiqlal olmasa, milli dərd olmasa, ona heç bir xarici yardımdan heç etmək mümkün deyil. Bunu inkar etmək olmazsa, Azərbaycan xalqı mən dəfələrlə demişəm, istiqlalını itirdiyi gündən istiqlal savaşı aparan biz bir millətdir. Ancaq bizim faciəmiz onda olur ki, Nərimanov Azərbaycanın əvvəli xoşbəxtliyini, Bolşevik Rusiyası ilə bağlayıb və o cümlədən 46-cı ildə yaranmışıb, 5-ci ildə yaradılıb və 46-cı ildə qətlində fərman verilən Güney Azərbaycan Milli Hökuməti Beynəlxalq Millətlər Təşkilatının ilk qərarı Milli Hökumətin qətlində fərman verildi. Və biz arxalandığımız o beynəlxalq güclər həmişə özünə tərə yeminə atılan o susan tərəsinə qoyulan yem kimi bəlimizə ideoloji şeylər, silahla yardım ediblər, ancaq bunlar ancaq öz imperialist məqsədləri üçün ediblər. Və biz də təəssüflər olduk ki, zaman-zaman buna aldanmışıq və bunu inkar etmək mümkün deyil ki, mənim şəxsən zərrə qədər şübhəm yoxdur ki, həmin dövrdə əgər kişələri bir tərəfə gətirilməsəydi, gəlməsəydi, həmin o silahlı qüvvələr, şah rejiminə qarşı savaş versəydi, nə orada o qırğının bəlkə də yüzdə biri olmazdı və bəlkə də Azərbaycanın müstəqilliyi qorunub saxlanardı. Azərbaycanın qorunub. O tərəfdə də bu səbəbi gətirdilər, məhz xarici qüvvələrin təsir edən, şəbəli bu tərəfə gətirib qurban edilən xəyanətin nəticəsində bunu inkar edə bilmək ki, Azərbaycanın son 100 illik tarixi ancaq Sovet imperializminin və beynəlxalq imperiyaların təsiri altında gedibdir. Yəni, onun maraqları uğrunda senariləşdirilibdi. Nərman olsun, Nicələr bağlı olsun, Şəvəsli olsun, bu siyasətdə çox təsirlər ki, aldanılıq var. Və aldanıldıqlarına görə bu hərəkətlər bizim başımıza gəlir. Bu tərəfdə də Güney Azərbaycanda Şimalarda qurulan hökuməti verdilər ki, yəni qırğın olmasın, güyat qoşuqlara təhrib verildi ki, qırğın olmasın. Ancaq nəticədə nə oldu? Müqaviləsiz gəldilər, bütün müsabaqçılar məhv edildi. Tək 37-ci ildə 80 bin insan məhv edildi. Güney